Təhsil müəssisələrində şagird və tələbələrin təlim, tərbiyə, təhsili ilə yanaşı təhlükəsizliyini də düşünmək olduqca vacib məsələdir. Çünki baş verə biləcək hər hansı bir neqativ hadisə uşaqlara həm mənəvi, həm də psixoloji təsir eləyə, sağlamlığa ziyan vura bilər. Onun üçün baş verə biləcək xoşa gəlməz hadisələri minimuma indirmək və hadisədən sonra yarana biləcək fəsadları azaltmaq lazımdır. Maraqlıdır. Görəsən, şəhərimizdə bu baxımdan vəziyyət necədir? Araşdırmalar göstərir ki, müasir dövrdə insanlar keçmişdəkilərə nisbətən öz gələcəkləri üçün, təhlükəsizlikləri üçün daha çox narahatlıq hissi keçirir. Bu da müasir həyatın tempinin daha sürətli, gərginliyin daha çox olması ilə bağlıdır. Buna görə də indi insanlarda bir-birinə qarşı aqressiya, psixoloji sarsıntı halları daha çox olur. Belə bir gərgin zəmanədə məktəblərin təhlükəsizliyi məsələsi xüsusi əhəmiyyət kəsb eləyir. Bizdə məktəblər necə qorunur? Məktəbinizə kənar şəxslərin daxil olduğunu görmüsünüzmü? Valideynlər xaricində xeyir. Tam dəqiq mühafizəçilər olur, məktəbə kənar şəxslər daxil ola bilmir. Öz məktəbimizin şagirdləri, valideynlərdən başqa heç kim kənar şəxslər daxil ola bilmir. Elə bir halda olmayıb bu günə qədər. Övladlarınızı göndərdiyiniz məktəblərin təhlükəsizliyi necə təmin olunur? Bu barədə məlumatınız var. İki uşaq yola salıram bu məktəbə. Çox arxayınam. Mühafizələr yaxşıdır, yaxşı mühafizə var. Evlatlarımdan arxayınam. Müəllimələrimiz yaxşı müəllimələrdir, sağ olsunlar. Bəli, çox yaxşıdır. Arxayınam, burada uşaqlara diqqət və qayğı var. Qapıda həmişə nəzarətçi olur. Bizim məktəbdə təhlükəsizlik demək olar ki, özümüzün qüvvəmiz sayəsində tam təmin olunubdur. Növbəçilər ayrılıb, qapıda ayrı növbəçilərdir. Hər mərtəbədə, hər saat, 6 saat, 7 saat müddətində növbəçilərdir. Onlar hər dəfə dəhlizdə duranda növbəni bir-birinə təhvil verirlər. Yəni, bizim hesabatımız olur. Ondan sonra valideynlərin gəlişi gedişi, tam demək olar ki, deyək ki, olmaz, belə deyil. Çünki bizdə valideynlər dərslərə girə bilərlər istədiyi an, hansı sinifdəsə dərsin keyfiyyətindən maraqlana bilərlər, uşaqlarının dərsə davamiyyətindən maraqlana bilərlər. Bəs məktəbdə hər hansı bir təhlükə ilə qarşılaşmısınız? Xeyr, hər bir yəni, təhlükənin qarşısı alınır vaxtı zamanında, yəni tezliklə qarşısını alırlar, hər olsa da. Xeyr, yəni mənim gördüyüm olmuqdur. Elə bir təhlükəyə heç direktorumuz icazə verməz ki, elə bir təhlükə yaransın. İndiyənə kimi də belə bir hadisə olmayıb. Bəs sizcə məktəbdə əlavə təhlükəsizlik tədbirlərinin görülməsinə, orada polisi, mühafizəçilərin olmasına ehtiyac varmı? Bəli, vacibdir. Uşaqlarımızı qoruyur, təhlükəsizliyini qoruyur uşaqlarımızı. Polisə ehtiyac yoxdur, mənə elə gəlir. Amma mühafizə olsa daha yaxşı olar ki, biz də arxayın olarıq, uşaqlarımızı yola salanda bir ana kimi arxayın olardım ki, uşağım burada güvəndədir. Biz tez-tez az yaşlıların inspektorundan dəvət edirik məktəbimizə. Yəni, kənar şəxslərin məktəbi qutaranların və yaxud ayrı şəxslərin gəlməsi bizə qeyri-mümkündür. Yəni, o dəqiqə yerindəcə operativ məlumatlar verilir məktəb rəhbərliyinə, yəni, içib məktəbdən çıxarılır və yaxud adiyyatı orqanlara deyilir. Yəni, şagirdlərimizin tam təhlükəsizliyi təmin olunur və yaxud kənar şəxslər demək olar ki, valideyn kimi görsənməyən və yaxud bizim üçün bir balaca qaranlıq olan insanlar heç biri buraxılmır, o dəqiqə məktəb rəhbərliyinə deyilir və aşağı düşülür, aydınlaşdırılır. Biz tez-tez Amerikada, Avropada məktəblərə silahlı hücumlar barədə xəbərlər eşidirik. Bizdə şükürlər olsun ki, belə hadisələr baş vermir. Amma şər deməsən, xeyir gəlməz deyiblər. Hər hansı bədbəxt hadisənin, faciənin baş verməməsi üçün əvvəlcədən tədbir görmək, sığortalanmaq daha yaxşı olmazmı? Fidan Muradlı, Elgün İsaoğlu, Gəncə.